Gələ. Adam ölür, gəlib balinəçə. Hə, sağla, yaralı. Həkim də oturub deyir ki, baxmıram. İndi də mən sənin kimi telefon işlətmirəm, sən işinə git. Yəni o öləcək orada, heç kim yaxın durmayacaq da bu gün ona da. Yəni o öldü ya orada, ona da ayağı uzanıb orada, uşaq ayağını uzanıb. Elə eləyirsiniz, yəni o orada yıxılmaz. Siz eləyirsiniz onu nəsə. Bax da baba uzanıb orada yerdə. Meydə oldu. Şükür ki ağrıdan ölürəm. Aha. Ay, o nə tədlisin, o ölür deyir, ağrıdan ölür. O üzü buyurub yoxsa. Sonub orada. Yəni budur da bizim Azərbaycanda həkim səhiyyə bax budur da. Yəni adını bilməsə, adam ölür, adını nasalmasa öləcək o. Allah olsun.